Son günlər İranda baş verən mitinglər sizcə axırda necə nəticə verəcək? Nəticə belə götürək də, mitinglərin demək olar ki, ixtişaşların artıq səngiməsi prosesi gedir. Faktik olaraq ilk başladığı günlərdən 3-4 gün müddətindən sonra artıq İranda müxtəlif şəhərlərdə baş verən etiraz nümayişləri qabaşıyıb. Hətta İran rəsmiləri bu tədbirləri, daha doğrusu bu ixtişaşların, bu mitinglərin sonu yetdiyini bildirilir. Amma əslində məsələ biraz başqa cürdür burada. Faktik olaraq birdən-birə İranda müxtəlif şəhərlərdə bu cür aksiyaların, bu cür tədbirlərin, bu cür mitinglərin keçirilməsi ilkin olaraq heç kim gözləmirdi. Məhz Farsların ən çox yaşadığı ərazilərdə bunun başlamasını heç kim gözləmirdi. Görünür, ciddi səbəblər ortada var ki, bu ortaya çıxmışdı. Belə bir hadisələrdən sonra Azərbaycanda siyasi partiya liderləri və siyasətçilər konkret olaraq mövqe bildirmədilər. Sizcə buna səbəb nədir? Birincisi, mən hesab edirəm ki, bu bayram vaxtlarına düşdüyü üçün bu bir növ bir, yəni, münasibət bildirilməməli idi. İkinci də tərəfdən də yenə deyirəm, İranda ümumiyyətlə bilirsiniz ki, siyasi rejim faktik olaraq tamam ayrı bir istiqamətdə, yəni dünyəvi dövlətlərdən fərqli bir rejim hökm sürür və İran bilirsiniz ki, konkret məsələlərə görə, məlum məsələlərə görə ciddi sanksiyalardan üz-üzə qalıb, düzdə onların bəziləri qaldırılsa da ümumilikdə İranın özü hələ sanksiyalardan yenə də əziyyət çəkir və birdən-birə İranda bu məsələlərin qalxması və bu məsələlərin axarının hansı məcrəyə yönəlməsi suallar doğurdu. Mən hesab edirəm ki, bəlkə də digər tərəfdən də bəzi siyasətçilərin bu məsələyə münasibət bildirməməsi eyni zamanda situasiyaya bir gözləmə mövqeyi tutması ilə bağlı olub. Amma istənilən halda Azərbaycanın qonşu sərhədlərində hər hansı kataklizmlərin baş verməsi bu və ya digər mənada bizim ölkəmizə təsir edə bilər. Nəzərə alsaq ki, orada ölkədə milyonlarla bizim soydaşlarımız yaşayır. Eyni zamanda və onların sabah hər hansı bir qarışıqlıq nəticəsində ölkəmizə gəlməsi məsələsi var. Orada baş verən hadisələrin təsirlərinin bizə də sirayət eləməsi təhlükələr ola bilər. Amma yenə hesab edirəm ki, bu situasiya hələ bu etapda hələ bir şey baş verməyəcək. Uzun müddətdir, 10 illərdir İran rejimində bəlkə də ilk böyük bu şəkildə mitinglərdir. Söhbət indiyə qədər İran rejimini müdafiə eləyən qüvvələrin İranın özünə qarşı bu şəkildə deməli aksiyalar kesilməsindən gedir. Bilirsiniz necədir? Məsələ, İranda elə bir rəsmi dövlət nümayəndələri bu prosesləri Qərbdən, Amerikadan, İsrail və Saudi Arabistandan idarə olunmasını bildirirlər. Amma indiyə qədər İrana qarşı, İranda rejim dəyişməsinə qarşı bir çox ölkələr, adı çəkilən ölkələr bazı aparırlar. İndiyə kimi niyə baş vermirdi bu? Məhz indi baş verir. Deməli ki, səbəbi İran rejiminin özündə axtarmaq lazımdır. Belə hesab edirəm ki, artıq İranda olan situasiya o şəhala çatıb ki, artıq İran rejimini dəstəkləyən qüvvələr əsas da Farsların özü bu rejimin dəyişməsindən bağlı mübarizəyə qalxıblar. Mən iki faktoru burada bir-birindən ayırmaq istəyirəm. Burada ehtimallar iki tərəfli fərqli ola bilər. Ola bilər ki, İran hakimiyyət daxili bir savaşın nəticəsidir. Bu, bilirsiniz ki, İran hakimiyyətindən narazı olan qüvvələr də mövcuddur. Yəni, hakimiyyətin öz daxilində olan qüvvələr də mövcuddur. Onların dəstəyi ilə, onların elə bir ki, köməyi ilə bu mitinglər baş vermişdi. Digər tərəfdən də həqiqətən də insanların, ola bilsin ki, insanların həqiqətən də rejimdən bezməsi və ölkədə baş verən, yəni deyilənlərə görə və artıq yazılanlara görə də ölkədə ciddi korrupsiya faktları mövcuddur. Ölkədə bu rejimin 10 il bundan qabaqki özünü aparmasından, indiki aparmasında ciddi fərqlər var və bu insanların buna etirazından da əmələ gələr və bundan da daxili qüvvələr, yəni daxildə olan rejimdən narazı qüvvələr istifadə eləyə də bilərlər. Yəni, Qərbin, ABŞ-ın və yaxud digər dövlətlərin bu məsələni təşkil etməsində təcrübə görmək lazım deyil. Ölkədə əgər narazılıq varsa, ixtişaş varsa, o ölkə ilə
ölkədəki rejim dəyişmək istəyən qüvvələr sözsüz ki, buna təsir etməyə çalışacaqlar. Yenə təkrar edirəm. Bunu niyə 3 il bundan qabaq eləyə bilmirdilər həmin qüvvələr? Yəni əgər belə gücləri var idisə Səudiyyə Ərəbistanının və yaxud da ABŞ-ın qərb ölkələrinin və yaxud 10 il bundan qabaq niyə eləmirdilər? Deməli ölkədə o siyasi situasiya yetişməmişdi. Maraqlı bir faktı deyim ki, yəni maraqlı bir, mənə çox maraqlı gəldi. Bu ixtişaşlar yumurtanın bahalaşmasından başlayan ixtişaşlar oldu. Yəni ona etiraz oldu. Və mənim bir adıma 2011-ci ilin əvvəllərində Ərəb Baharı zamanı Tunisdə baş verən ixtişaşlar yadıma düşdü. Orada da bir göyərti satan bir insanın döyülməsi və öldürülməsindən başlamışdı məsələn. Yəni adi bir məsələdən şişmişdi. Burada da yumurtanın bahalaşmasıyla bağlı ixtişaşlar yəni başladı. Amma əslində bu kökündə tamam ciddi, tamam fərqli bir faktorlardır. Yenə deyirəm, İran bu günləri dünyada təcrid olmuş halında yaşayır. Amma İranda bu günləri Şah Pəhləvi rejimindən danışaq. O dövrdə İran regionun ən dünyalı dövlətlərindən biri olub. Və bunu görən insanlar bu gün sağdırlar. O fərqi müqayisə eləyirlər. Və ona görə də mən hesab edirəm ki, bu proses bu gün yatırılsa da, amma bu böyük bir siqnal oldu İran üçün. Çox böyük bir siqnal oldu və hadisələrin gələcəkdə davamlı olacağı artıq şübhəsizdir. Əgər ciddi islahatlar olunmasa, ciddi bir irəli dövrə addımlar atılmasa. Sizcə bu mitinglər Azərbaycan hakimiyyətini də işinə daha məsuliyyətli yanaşmağa, ehtiyatlı davranmağa vaadə edəcəkmi? Ümumilikdə bütün dünyada bütün hakimiyyətlər ən çox xalqın ayağa qalxmasından qorxurlar. Sözsüz ki, hər bir hakimiyyət ilk növbədə ölkədə kütlələrin bu şəkildə mitinglərləməsinə və yaxud da ki, bu şəkildə kütlələrə çıxmasına yaradan səbəbləri aradan qaldırılmalıdır. Sözsüz ki, yenə deyirəm, belə şeylər, bu cür hadisələr nəticə etibarilə dövlətə xeyir gətirmir. Amma çıxış yolu olmayanda bundan başqa yol da olmur. Nəinki Azərbaycan, bütün dünya dövlətləri çalışırlar ki, bundan qaçılsın. Eyni zamanda Azərbaycanda da bu günləri yəni, heç kim istəməz ki, yəni, sözsüz ki, hakimiyyətdən gedir. İnsanlar həm o şəkildə küçələrə çıxılsın, ixtişaşlar olsun və dinci insanlardan yaralananlar olsun. Eyni zamanda mühafizə orqanlarından ölənlər, yaralananlar olsun. Bunu heç kimə, eyni zamanda xüsusilə də hakimiyyət strukturlarına yəni, bu addım, yəni belə bir addım atılması istəmirlər, qorxdurlar. Amma yenə edirəm, fərqi yoxdur, harda olmasından asılı olmayaq. Bu cür hadisələrin baş verməsinə məsuliyyəti həmişə hakimiyyətlər daşıyır. Necə ki, bugün də İranda baş verən hadisələrin məsuliyyətini İranın mövcud hakimiyyəti daşıyır. Gələcəkdə həmin hadisələrə baş verəndən sonra həmin hadisələrə dəstək verən qüvvələr kim olmasından asılı olmayaraq, yenə edirəm, bu hakimiyyət, hakimiyyətlər bu məsələnin məsuliyyətini daşıyırlar. Onun yaranmasına səbəb olardılar. Bir maraqlı faktor deyim ki, mən bu mitinqlər zamanı, İranda olan mitinqlər zamanı hər zaman öz müxalifliyindən, hər zaman özünün rejim əleyhinə kəskin şüarlarla meydanda olan və gördüyümüz İranda yaşayan bizim soydaşlarımız məsələləri qarşımadılar. Yəni, ilk olaraq, yəni bu mitinqlər başlayan vaxtı ekspertlər, hətta müəyyən siyasətçilər aralarında müzakirəndə azərbaycanlıların, yəni azərbaycanlıların kompakt yaşadığı əraziləri daha aktiv olacağını ehtimalını irəli sürdülər, amma bu belə olmadı. O da ondan ibarət oldu ki, bu İranda bu bir növ hakimiyyət dəyişikliyini aparacaq bir mitinqlərə oxşuyurdu. Və azərbaycanlılar da indiyə qədər İranda olan hakimiyyət dəyişikliklərindən heç vaxt heç nə olmayıblar. Hətta Şah Pəhləvinin hakimiyyətdən getməsinin, yəni Xomeyninin inqilabının həyata keçməsinin əsas hərəkət verici qüvvəsi azərbaycanlılar olmuşdu. Amma nəticə nə oldu? Şahın zamanından Azərbaycana olan münasibətdən daha pis münasibət hakimiyyət dəyişikliyindən sonra oldu. Yəni nə dəyişdi orada? Nə ana dilində məktəblər açıldı, nə universitetlər. Ümumiyyətlə, bugün bizim oradakı soydaşlarımızın tələb elədiyi öz milli hüquqlarının heç bir həyata keçməyib. Birinci, yəqin ki, buna görə oran ağıllı insanlar bunu bilib buna getmədilər. Yəni, ikinci də yəni, məsələlərin, mitinqlərin məhz hardan başlanması bizim azərbaycanlılar üçün böyük bir sinyal oldu. Bilirsiniz ki, ilk mitinqin başlanması Məşhəd şəhərindən oldu. Və Məşhəd şəhərinin insanları, ümumiyyətlə oranın istər adi vətəndaşları, istər daha üst təbəqəsi,
faktiki bu molla rejiminin qorunmasını həmişə çox ciddi qorunmasına bağlı məşğul olublar daha doğrusu həmin molla rejiminin və birdən-birə nə baş verdi ki, bunlar ayağa qalxdılar və hakimiyyət əleyhinə, hökumət əleyhinə, hakimiyyət əleyhinə mitinqlərə başladılar. Bu da aydın göründü ki, hakimiyyət daxili çəkişmələrinin nəticəsi oldu. Amma yenə deyirəm, proseslər yatıb bu günləri. Bu biraz da davam etsəydi, orada olacaq məsələləri bir tərəfə qoyaraq, bunun Azərbaycana təsiri olacaqdır. Və hesab edirəm ki, yaxın gələcəkdə bu məsələlərin davamı ola bilər İranda.